Bal min bir dərdin dərmanıdır. Astaranın Miki kəndi təmiz balın ünvanıdır desək yanılmaraq. Arıçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vurmaqla əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Zeytun TV Qaraskop həvəskarlarına iyul ayının astroloji proqnozunu təqdim edir. Bizə dəstək üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Qoç bürcü, bu ay kariyeranızda yüksəlişin və zəhmətin bəhrəsini görəcəksiniz. Hələ sınamadığınız, lakin həmişə xəyal etdiyiniz işlərdə yaxşı nəticə əldə edəcəksiniz. Özünə inamı artırmaq üçün iş əlaqələrinizdə zəkanızdan istifadə etsəniz faydalı olacaq. İntellektual keçmişinizlə iş məsuliyyətinizi rahatlıqla yerinə yetirə biləcəksiniz. Təhsiliniz üçün planlarınız güclənə bilər. Maraqlandığınız sahədə irəliləmək şansı əldə edə bilərsiniz. Gördüyünüz işlə əlaqəli çox sayda səyahətiniz olacaq və daim hərəkətdə olacaqsınız. Bu müddət ərzində diqqətli olmalısınız. Məsuliyyətli işlərdən uzaq olmağınız məsləhət görülür. Bu ay xüsusilə səhətinizə fikir verməlisiniz. Buğa bürcü. Bu ay qarşınıza qoyduğunuz bütün hədəflərə çatmaq şansınız çox böyüdür. Veneradan alacağınız müsbət təsirlər sizi xoş və zərif edəcək. Bu dövrdə daxili səsinizi dinləməli və xüsusilə pul qazanmaq və xərcləməkdə tarazlıq yaratmağa çalışmalısınız. Büdcənizə yenidən baxın. Seçimlərinizi diqqətlə düşünməlisiniz. Kariyeranızla əlaqəli şərtləri nəzərdən keçirə və yeni vəziyyətləri qiymətləndirə bilərsiniz. Qətiyyətli olmağınız sizi sevilən bir insan edəcək. Bir çox dostlarınızın problemlərini həll edəcək və onlara kömək edəcəksiniz. Ulduzlar ay ərzində ailənizin və ictimai həyatınızın qayğısına qalacaq. Bu ay risk etməmək və ehtiyatlı olmaqda fayda var. Əkizlər bürcü. Bu ay eyni fikirləri bölüşdüyünüz insanlarla bircə layihələrdə konstruktiv iş nümayiş etdirəcəksiniz. Bunun üçün iyul ayı məhsuldar bir ay olacaq. Ay ərzində şəxsi həyatınız arxa planda qalacaq və daha çox ictimai işlərlə məşğul olacaqsınız. İyul ayında sizin üçün digər aylara nisbətən daha çox maliyyə yüksəlişi gözlənilir. Ağıllı və güclü insanlarla görüşlər və sövdələşmələr vəd olunur. Gəlir mənbələriniz maksimum şəkildə artacaq. Pulunuzla bağlı heç kimə bir sir verməməyə çalışın. Keçmişdən bəri gözlədiyiniz fürsətlərin birdən ortaya çıxdığını görəcəksiniz. Bu dövrdə vaxtınızın çox hissəsini yaxınlarınız və ailənizlə keçirəcək və onların problemi ilə məşğul olacaqsınız. Xərçəng bürcü. Bu ay bir çox müsbət sürprizlər sizi gözləyir. Qarşılaşacağınız maneələrin öhdəsindən gəlmək üçün gücünüz kifayətdir. Diqqətli olun, vaxtın sürətli getdiyi aktiv bir aya daxil olursunuz. Hədəflərinizə çatmaq üçün şüurlu davranmağın üstünlüklü günləri sizi gözləyir. Sağlam düşüncənizi qoruyun və bu günlərdə sakit qalmağa çalışın. Bu şəkildə davrananda ortaya çıxacaq çətin maneələrdən müvəffəqiyyətlə çıxacaqsınız. Bu ay fiziki enerjinin güclü olduğu bir aydır. Əvvəllər sevdiyiniz birinə rast gələ bilərsiniz. Ağlınızda olan bir çox ideyanı reallaşdıra bilərsiniz. İş görüşmələri və xüsusi səyləriniz əlverişli olacaq. Bu ay ilin ən yaxşı günlərindən birini yaşamağınız mümkündür. Şir bürcü. İyul ayı istirahət etməlisiniz və layihələrinizi planlaşdırmalısınız. Bir neçə işi eyni anda görməkdən çəkinin. Gördüyünüz bütün işlərdə heç kimə güzəşt etmək istəmirsiniz. Onun üçün bütün bu səylər sizi yoracaq. Qohum olduğunuz insanların problemləri sizə baş ağrısı verə bilər. Gəliriniz artacaq, tərəfdaşlıq, iş və kariyeri həyatınızda əhəmiyyətli bir uğur sizi gözləyir. Yaradıcılığınızdan irəli gələn praktik reallıqları həyata keçirə biləcəksiniz. Daxilinizdəki istəkləri basaraq ictimai və iş həyatınızda konsentrə olacaqsınız. Müxtəlif layihələrdə iştirak edə bilərsiniz. Qız bürcü. İyul ayı özünüzü daha güclü və daha inamlı hiss edəcəksiniz.
Bəzi hadisələr qəfildən açılacaq və sizi təəccübləndirəcəkdir. Əhmiyyətli pul gəlirləri gözlənilir. Bu baxımdan iş mühitinizdən və sosial qruplarınızdan dəstək alacaqsınız. Kariyeranızda yüksəlişlər gözlənilir. Keçən aydan bəri münaqişə potensialı olan ailə münasibətlərindəki fikir ayrılıqları yoluna qoyulacaq. Yaxınlarınızın verəcəyi güclü dəstək sayəsində fikirlərinizdə daha qətiyyətli olacaqsınız. Yaradıcılığınızı hərəkətlərin nəzərdə tutduğu şərtlərə uyğunlaşdıraraq həyata keçirə bilərsiniz. Düşündüyünüz, lakin reallaşdıra bilmədiyiniz layihələriniz varsa, bu dövrdə onları uğurla həyata keçirə bilərsiniz. Bu ay ulduzlar sizə maliyyə məsələlərində istədiyiniz pulu gətirəcəkdir. İyul sizə maraqlı səyahət imkanları verir. Tərəzi bürcü, bu ay ulduzlar bütün işlərinizdə sizə möhtəşəm dəstək göstərəcək. Özünüzə inamın köməyi ilə uğurlar sizi gözləyir. Öz işinizi qurmaq istəyirsinizsə, bu müddət olduqca uyğundur. Bu dövrdə quracağınız iş qazanclı bir investisiya gətirəcəkdir. Ailənizin uyğun gördüyü bir işi seçə bilərsiniz. Özünüzdən yaşlı birisi ilə ortaq ola bilərsiniz. Bu dövrdə sakit və təmkinli olmaq daha vacibdir. Səyiniz və gücünüzlə maliyyə hərəkatını sürətləndirə bilərsiniz, ağıllı və düşünülmüş hərəkət etməlisiniz və əks fikirlərə qarşı taktikalar inkişaf etdirməlisiniz. Əqrəb bürcü, bu ay həyatınızda yalnızlığa üstünlük verəcəksiniz. Bu dövrdə daxili səsinizi dinləməlisiniz, xüsusilə büdcənizə yenidən baxmalısınız. Duyğularınızın sizə yaxşı rəhbərlik edəcəyi mövzuları seçməlisiniz. Seçimlərinizi diqqətlə düşünməlisiniz. Keçmişdə yaşadığınız çətinliklərin öhdəsindən gəlməyi öyrənirsiniz və indi çətinliklərlə qarşılaşdığınız zaman təcrübə kömək edəcək. Düşüncələrinizi həyata keçirərkən keçmişdəki səhvlərə yol verməməlisiniz. Son dərəcə həssas bir təbiətdə olduğunuz bu günlərdə hadisələri çox yönlü araşdırmağa çalışın. Həyatınıza qatılacaq yeni insanlarla ahəngdar olacaqsınız. Amma yenə də diqqətli olmalısınız. Yeni işlərdə dostların köməyindən istifadə edə bilərsiniz. Bu müddət ərzində xoş gəzintilər sizə müsbət təsir göstərəcək. İş barəsində düzgün qərarlar verəcəksiniz. Uxatan bürcü, İyul ayında maneələri aşacaq qədər güclü olacaqsınız. Bu, investisiyalarınıza müsbət təsir edəcək və sizə ən yaxşı maliyyə mənbələrini təklif edəcəkdir. Öz işinizə başlaya bilərsiniz, müstəqil işləməyə meyilli olacaqsınız. Maliyyə baxımından asan kredit mənbələri və ətraf mühitə dəstəyinizin artması kimi fərqli məsələlər ortaya çıxacaq. Qazancınız və dəyişən ətraf mühit amilləri sizin xeyrinizə inkişaf edəcəkdir. Fürsətlərdən yararlanacaq və praktik zəkanızla fərqlənəcəksiniz. Ulduzların müsbət cəhəti sizə bir çox imkanlar gətirəcəkdir. İşdə rəhbərinizlə daha yaxşı münasibət qurduqca iş məsuliyyətiniz artacaq. İstəklərinizi ağıllı və tez həyata keçirəcəksiniz. Aktiv və sürətli işləyən beyniniz qarşıya çıxacaq fürsətlərdən istifadə etmək üçün bütün qabiliyyətlərini ortaya qoyacaqdır. Oğlaq bürcü, bu ay olduqca diqqətə layiq olduğunuz bir aydasınız. Konstruktiv fəaliyyətlərdə də iştirak edə bilərsiniz. Hədəflərinizlə əlaqədar həyəcanınız ön plana çıxsa da, özünüzü idarə etməyiniz sizi daima hazır vəziyyətdə saxlayacaq. Anlaşılmazlıqları şişirtməməli və hadisələri özünə məxsus şəkildə qiymətləndirməlisiniz. Mənalı və kinayəli sözlərinizlə ortağınızı və mühitinizi istədiyiniz kimi təsirləndirəcəksiniz. Həvəsinizi və gücünüzü istəklərinizdə birləşdirmək üçün enerjinizi cəmləşdirin. Ay ərzində irəliyə baxışlı düşüncə tərzində hərəkət etdikdə pulla bağlı üfüqləriniz açılacaq. Birlikdə çalışdığınız insanlarla böyük layihələr hazırlayacaqsınız və həyata daha yetkin və fərqli baxmağa başlayacaqsınız. Emosional qabiliyyətləriniz sizi daha yüksəklərə aparacaq.
Həyatın təbii quruluşunda hər şeyi çox asanlıqla həll edəcəksiniz. Hikmətinizdən bəhrələnəcək bir çox insanı ətrafınıza toplaya biləcəksiniz. Xüsusilə maliyyə məsələlərində heç kimin düşünə bilməyəcəyi məsələlərdə böyük pul qazana bilərsiniz. Dolça bürcü. Bu ay xəyallarınızı reallaşdırmaq üçün vacib bir mərhələyə qədəm qoyursunuz. Ətrafınızdakı sıxlıq sizi təəccübləndirməməli və daxili nizam intizamınızı pozmamalısınız. Həyatınızdakı dəyişikliklərə hazırlaşmalısınız, ancaq gücünüzün həddini aşmamalısınız. İdarə edə bilməyəcəyiniz şeylərdən uzaq durmalısınız. Bu ay ünsiyyət çox vacibdir. Qısa yollar və qazanclar sizi xoşbəxt edəcəkdir. Sərbəst nitqinizlə digər insanları heyran qoyursunuz. Zeyni fəaliyyətinizi güclü şəkildə əks etdirəcəksiniz. Ətrafınızdakı insanlar bu qədər sıx bir layihəni necə qurduğunuza təəccüblənə bilər. Çox iddialı bir xarakter quruluşu ilə siyasət və ticarət kimi cəhd etmədiyiniz mövzularda müvəffəq olacaqsınız. Balıq bürcü. Bu ay maraqlı və populyar mövzularda istədiyiniz performansı əldə edəcəksiniz. Bu dövrdə ön planda olmaq istəyinizi artıracaq işlərdə olacaqsınız və xarizmatik, cəlb edici davranışınızla diqqət çəkəcəksiniz. İdarə etmə ruhuna sahib insanlar sizə daha çox güvən və etibar edəcək, bir çox iş fürsəti yaradacaqsınız və gələcəklə bağlı narahatlıqlarınızı bu şəkildə düzəldəcəksiniz. Bu mövzuda üslubunuzu daha konkretləşdirərək qarşı tərəfdən nə istəyəcəyinizi anlayacaqsınız və bəzi şərtlərinizi yerinə yetirməkdə israr edəcəksiniz. Özünüzə olan inamınız indi daha çox artır. Mallarınız və əmlakınız daha çox dəyər qazanacaqdır. Yeni nailiyyətlər sizi gözləyir. Kiçik məyusluqlardan heç vaxt təsirlənməyəcəksiniz və yolunuza davam edəcəksiniz. Belə dəyərli dostlar, iyul ayının astroloji proqnozunu təqdim etdik. Hər birinizə xoş və uğurlu ay arzu edirik. Bizə dəstək olmaq üçün kanala abunə olub, videonu bəyənməyi unutmayın.